Elvin Kədərli təqdim edir. Elvin Production. Hər səhər sən məktəbə gedəndə yolun üstündə durar, səni məktəbə kimi arxanca getməklə ötürərdim. Hər səni görəndə cürbəcür bəhanələrlə sənə yaxın olmaq üçün yaxınlaşardım. Sən də başa düşmüşdün mənim səni sevdiyimi. Bir məktub yazdım sənə, göndərdim və bir neçə gündən sonra mənə hə dedin. Sevincimdən uçurdum. Ürək çırpınırdı. Kaş əbədi olaydı bu sevinc. Bir-birimizi sevdik, əl-ələ gəzirdik, gələcək həyatımızı düşünürdük. Hər sənlə görüşəndə dil susur, ürək və gözlər danışırdı. Bu sevginin xoş keçdiyi qızmar günlərdə qəfil qara bulud görsəndi, yağış yağdı. Sanki sənlə olan sevgimizin izləri yuyub aparırdı. Atan, anan da bilirdi səni sevdiyimi. Lakin mənim kasıblığım həm onları, həm də məni sıxırdı. Sizə elçi gəldi, varlı bir yerdən, varlı bir ailədən. Valideynlərin düşünmədən hə cavabını verib, səni məndən aldılar və onunla nişanlanmağa qərar verdilər. Səni də razı salmışdılar. Sevgimi tapdalayıb, hə demişdim. Bağışla məni, daha özgənəm. Bu acı kədərli xəbəri mənə deməmişdilər. Həmişəki kimi səni görmək istədim və səni çağırdım. Sən isə cürbəcür bəhanələrlə gəlmədin görüşümə. Bu soyuqluğunu artıq başa düşmüşdüm. Sən demə sevgimizin isti qızmar çağları yağışla əvəz olunmuş. Sənin nişanlanmağını bildim. Ruhum öldü həmən gün, arsız cismim yaşadı. İşıqlı nurlu gündüzüm zülmət gecəyə çevrildi. Üzüm gülmədi, gözlərim ağladı. Sənin xəyanətin məni çox üzdü. Sındırdı əbədi sevən qəlbimi. Bir yaralı qartal kimi çırpınaraq can verdim. Sənin toyun oldu vağzala sədaları. Gəlin, keçən gün kənarda durub göz yaşımla səni seyr edirdim. Sanki həmən gün sən deyil, canımı alırdılar. O gündən başladı dərdsərim, yaşamağa həvəsim öldüyü bir gün başladı. O gündən başladı gecələrə peşmanlığım. O gündən başladı dərdsərim. İstəmirəm kimsə bu cür sevgi yaşasın, acı çəksin. İstəyirəm hamı xoşbəxt olsun, sevənləri bir-birindən Tanrım ayırmasın. Sevənləri bir-birindən Tanrım